Çinin Uhan şəhərindən sonra paytaxt Pekində koronavirusun ikinci dalğası geniş fürsət alıb. Report A xəbərə istinadən xəbər verir ki, Pekində bu səbəblə bir çox iş yerləri yenidən bağlanıb. Rəsmi rəqəmlərə görə 82 minlərdən çox insanın yoluxduğu, 4633 nəfərin öldüyü birinci dalğadan sonra Pandemiyanın ikinci dalğası da Rusiya sərhədləri və paytaxtda geniş yayılmağa başlayıb. Sonuncu pasiyentlərin də evə buraxılmasından sonra karantin qaydalarının yumuşaldığı Çində bu səbəblə yeni qadağalar və məhdudiyyətlər qüvvəyə minib. 10 milyondan çox əhalisi olan Pekində xeyli iş yerləri ilə bərabər idman zalları, hovuzlar qapadılıb Həmçinin gigiyeniyə qaydalarına əməl etməyənlər, maskasız küçəyə çıxan xəstələr və küçədə açıq şəkildə köpek gəzdirənlər üçün böyük məbləğdə cərimələr nəzərdə tutulub.